Sahabə qadınlardan birisi deyir ki, Fatimə binti Qeys. Deyir ki, mənə deyir 3 nəfər talib oldu. Mən deyir gəldim Allah Rasulü aleyhissalatu vesselamla istişarə etməyə. Ey Allahın Rasulü, mənə kimi tövsiyə edirsən? 3 nəfər mənə talib olub. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, filan kəs səni döyəcək. Filan kəs cimridir, malından sənə verməyəcək. Sən Usama bin Zeydi seç. Vallahi deyir, o 3 nəfərin içərisində deyir, istəmədiyim kimsə elə oydu deyir. Fəqət deyir, mən sırf Rasulullah sallallahu aleyhi və səlləmə itaat olsun deyə onunla evləndim deyir. Yəni sırf Rasulullaha itaat olsun deyə. Düşün, gənc qızdır, ilk evlənir, 3 nəfər talib olub, 3 nəfərin içərisində də ən çox istəmədiyi kimsə Allah Rasulunun ona tövsiyə etdiyi kimsədir. Mən deyir, Allah Rasuluna itaat olsun deyə onunla evləndim deyir. Bir müddət keçir, insanlar bunların evliliyinin xoşbəxtliyindən o qədər çox danışırlar ki, deyir bir insan bir insana xeyir dua etmək istəyəndə deyirdi ki, Allah sizə Usama ilə Fatimənin evliliyi kimi bir evlilik.